Nərimanov rayonunda yerləşən Cümə məscidində açılışdan sonra ilk cümə namazı qılınıb. Məscidin imamı Ceyhun Rüstəmov cümə namazı münasibəti ilə dindarları təbrik edib. İmam xutbəsində dövlətin dindarlara qayğısından söz açıb. O, müstəqillik dövründə ölkəmizdəki məscidlərin sayının 2000-ə çatdığını vurğulayıb. Ceyhun Rüstəmovun imamətliyi ilə qılınan cümə namazından sonra dualar edilib. Xatırladaq ki, aprelin 20-də Bakının Nərimanov rayonunda prezident İlham Əliyevin təşəbbüsü ilə aparılan əsaslı təmirdən sonra cümə məscidinin açılışı olmuşdu. Orxan Aslan, Hazret Bayramlı, Apa TV.